Davam edirik. Qubalı fermerler son iller süni mayalanma üsulundan geniş istifadə etməklə heyvandarlıqda bal vermə faizini yüksəltməyə nail olublar. Bu il süni yolla mayalandırılan heyvanlardan 600-dən yuxarı bala alınıb ki, bu da ötən dövrlərlə müqayisədə ən yüksək nəticədir. Qubada son bir neçə ildə heyvanlarını süni mayalandırmaq üçün müraciət edən fermerlerin, eləcə də fərdi təsərrüfat sahiblərinin sayı xeyli artıb. Bu ilin 6 ay ərzində rayon təsərrüfatlarında 1100-dən artıq iri buynuzlu süni yolla mayalandırılıb və 600-dən çox bala alınıb. Bu isə ötən illə müqayisədə yüksək nəticədir. Təsərrüfatçılar süni mayalandırmada daha çox qara ala və simental cinslərinə üstünlük verirlər. Bu illəri 7 dənə süni mayalanmayla mən heyvan bala götürmüşüm. Hər inəkdən 6 dənə inəkdən bir bala, hərəsindən bir bala, bir inəyimdən də ki, 8 bala götürmüşəm, 7 bala. Elə süni mayalanma ilə heyvanlarım olub ki, mənim 1 yaş 2-3 aylığında 250-300 kilo yaxın çəki verib. Öz heyvanlarımla mən eləsəm cırraşma əmələ gedir, yaxşı effekt vermir. Ancaq süni mayalanma yaxşı effekt verir. Qara ala və simmental cinslər yerli şəraitə daha tez uyğunlaşır. Bununla yanaşı, bu sort heyvanların bala vermə faizi və süd məhsuldarlığı yüksək olur. 2016-cı ildə süni mayalanmadan doğulmuş dişi buzovlar növbəti il bu qarşımızda olan illərdə təkrar süni mayalanıb ondan buzov əldə olunur. Həmən buzovlar bütün məhsuldarlıq göstəricilərinə görə bizim yerli inəklərdən fərqlidir. Müsbət tərəfə fərqlidir. Həmən buzovlar bir yaşında yerli inəklər 80-90 kilo, 100 kilo ət verirsə, süni mayalanmadan doğulmuş buzovlar 180-200 kiloqram ət verirlər. Ölkədə heyvandarlığın cins tərkibinin yaxşılaşdırılması məqsədi ilə süni mayalama yolu ilə alınmış hər baş buzova görə heyvan sahiblərinə 100 manat həcmində subsidiya verilir. Elmar Əbülfətoğlu, Elmar Nəbiyev, Quba.